Naxçıvanda doğuldu. 23-ün mayında, güllü bahar fəslinin ən işıqlı ayında. Anası İzzət xanım, atası Əli Rıza. Şüşürlər oxudular onlara oğul verən Tanrıya, ilahiyə. Bu bahara, bu yaza, ata-ana ad qoyub, adına Heydər dedi. Bu həyatın barını dərdişsə, Heydər dedi. O boyatı büyüdü, cündə bir dar boyda, ona lay-lay çalanın xoş arzuları boyda. Hər anla, hər saatla, hər fəsillə büyüdü, damar-damar bərçidi, pillə-pillə büyüdü. Bir gün əskiç olmadı, laylası, oxşaması, atanın yeridiyi yerişlə, tərpənişlə, ananın danışdığı şirin dillə büyüdü. Ana onu bir dəfə doğub verdi dünyaya. O hər gün bir nəğmədən, bir səsdən doğulurdu. Dar çomadan, daş evdən, məbəddən, məqbərədən, sıldırımdan, keçiddən, aşırımdan, bərədən, məsciddən, minarədən, haqqın ona verdiyi ilahi bir vercidən, ihramdan, işarədən, yoldan, cığırdan, izdən, Atabəy eldəcizdən, Möminə Xatun adlı türbənin naxışından, günəşin işığından, buludun yağışından, çəmənlərin dumduru şehindən doğulurdu. Kimdi Məhəmməd Cahan, kimdir Memar Əcəmi? Bu yurdun memarından, şahından doğulurdu. Naxçıvan torpağının, şəhdindən, şirəsindən, qayaların ağzından çıxan od kürəsindən, qədim tikillərin bağından, bağatından, şəhər səliqəsindən, çölə kənd həyatından, güllü cüneylərindən, qarlı quzeylərindən, Allahın yaratdığı qaya müzeylərindən, ürəyə işıq salan günəşdən doğulurdu. Şimşəkdən, ildırımdan, ateşdən doğulurdu. Kim deyə bilər ki, bugünkü körpə uşaq sabahçı bir dahidir. Biz kimi hökm verək? Hökm verən, çıxaran da Tanrıdır, ilahidir. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan.